Nərimanov rayonu Qarabağ küçəsində yaşayan Vahidə Əzizova, özü və övladları İbrahimov Orxan, İbrahimova Lalənin adına ümumi ərazisi 474 kvadrat metr olan mülkün mənzil tikinti kooperativi tərəfindən qanunsuz olaraq söküldüyünü bildirir. Məsələ ilə bağlı söküntü işlərini aparan komissiyaya müraciət edən xanım Əzizova ona və övladlarına təzminat verilməsini tələb edib, amma qurumdan heç bir cavab ala bilməyib. Fövqəladə hallarda təhlükəsizlik şöbəsi var. Onlar 100 dəfə yazırlar bunlar. Onlar da cavab verir ki, narahat olmayın, daha sökməyəcəklər. Yaşayış olanlar sökümlər. 33-cü həyətdə 2 nəfər qalıb budur. Yerlə yeksan ediblər. Adamın küçə qapısında çıxartıb yerə qoyublar. Belə bir şey olar. Özdə bunlar gecələr 11-dən sonra başlayırlar işləməyə. Yəni yüksək tonajlı maşınlar şəhərə daxil ola bilmədiyinə görə gecələr gəlib söküb daşıyırlar, söküb daşıyırlar. Mənim əmlakımı da elə gecələr yəqin oğurublar. Söküntü komissiyasının sədri vardı. Yaxınlaşdım ona, Çamandar İmanov. Dedim ki, siz mənimlə razılaşın, mən burada olan əşyalarımı götürüm, çıxım gedim. Yəni ev özləri bilər, mənim göz qabandadır da. Ona bildirdim ki, Lalə İbrahimova da təklifinizi edin, razılaşarsa gəlib, müqavilə bağlayıb çıxıb gedər. Dedi, mən rəhbərimizlə danışaram, büyünə qədər də bilmirəm onun rəhbərləri kimdir, krişası kimdir, məlum deyil. Qaçırlar, gizlənirlər, o deyil görmədim, bu deyil görmədim. Ortada olan bir Çamandar İmanov, bir Müşfiq Eyyubov kimi bir adamlar var. EAST, MTK-nın köçürmə komissiyasının sədri. Nə bilim, biri baş meneceri. MTK-nın sədri Əli Məmmədov adlı bir cavan uşaqdır, indi onu kimsə qoyublar ora. O da ümumiyyətlə deyil, səni tanımıram. Nəsə yəni, mən mülkiyyətçiyəm, məni tanımaya bilərsən. Budur bax, tanı, Əli Məmmədov, tanı. Vahidə Əzizova deyir ki, söküntü işlərini aparan komissiyanın sədri Kəmandar İmanov onu aldadaraq ərazidə heç bir söküntünün olmayacağını və onun rahatlıqla istədiyi yerə gedə biləcəyini deyib. Amma sonradan geri dönən şikayətçi mülklərinin yerlə yeksan edildiyini görüb. Vahidə Əzizova Kəmandar İmanovla telefon danışığının səs yazısını Abzas Mediaya təqdim edib. Siz dəqiqləşdirə bildiniz? Yo, mən gec gələ bilərəm dediyim kimi, oktyabrda da verin usta qoymayacağım. Siz başqa yerin işinizdə canlı? Problem yoxdur. Sadəcə olaraq mən həm də qızla da danışdım. Dedi ki, xala, təkliflərini desinlər. Təkliflər mənə razı salsa bir günlük gəlib imza atıb gedərəm. Yəni, mən onu da dedim. Mən hələ ki, bir sütlə ola bir kəminin dəyişdi, başqa yerin işinizdə. Allah xeyir üzü versin. Yəni, mən burada olmasam da gözləməli olarsınız da yəqin ki, nədir? Mənzil tikinti kooperativinin əməkdaşlarının onu idarəyə çağıraraq 4 saat girov saxladığını və zorla müqaviləyə imza attırmağa çalışdığını deyən Vahidə Əzizova bu barədə hüquq mühafizə orqanlarına, prokurorluğa şikayət ərizəsi də yazıb. Çağırıblar məni söhbətə. Onu da hüquq mühafizə orqanlarına da ərizə vermişəm. Məni 4 saat otaqlarında söküb, bax, belə gördüyünüz kimi yerlə yeksan eləyəndən sonra girov saxlayıblar ki, hansısa müqaviləyə qol çəkin, mən müqaviləyə qol çəkməmişəm. Yəni, mən kompensasiya almamışam. Yəni, verməyiblər. Dağıdılan mülklərinin içərisindəki 100 min manat dəyərində əşyası ilə birlikdə talan edildiyini söyləyən Vahidə Əzizova bütün hüquqlarının bərpa olunmasını, ona dəyən zərərin tam şəkildə ödənilməsini tələb edir.